13 yaşımdan başına məşğulam, yəni mən belə şey görməmişəm. Bir ay olar, ziyana işləyirik. Əvvəllərim bir də heyvanı bir günə kəsir satırdıqsa, indi bir dənə heyvanı 2 günə zədər, 3 günə belə satır. Satır, satmadığında götür evini aparır, gələn bazara gətirir. Heyvan var ki, bir aydır bazara gəlir, gedir, gəlir, gedir, ancaq 10 manat aşağı vermir onu. Paytaxtda olduğu kimi bölgələrdə də ətin qiymətində bahalaşma müşahidə olunur. Mən məsələn bir nəfərəm, iki nəfərəm, bu 5-6 nəfər olan, əlbət ki, bahadır oğlan. Yox, bilmirəm, qoyun əti aldığım yadıma gəlmir, çünki o duxum yoxdur. Bahadır, çox bahadır. Sabirabadda ət kəsimi ilə məşğul olan bir sıra mağaza sahibləri mövcud durumla bağlı narazılıqlarını bildiriblər. 3 ay bundan qabaq alırdıq 10 manata, satırdıq 11.5-ə, 12-yə. Başa düşsən, indi ancaq ala bilmirik. Heyvan yəsi də vermir, qardaş. 5 manatı maldan keçmir. Gələn müştəri də deyir, qardaş, sümük olmasın. Sümüksüz ət verməyə ancaq. Allah hamd olsun. Qabırğanı da biz zülümlə satırıq. Bu tərəzə zülümlə qoyuruq qabırğanı. Ucuz olmadan örtü, gələ hər şey ucuz ola da. Quz əti 17 manatdır, dədə. O əvvəl Əvvəl satırdılar 14 manata, 13 manata. Va heyvan baza ot, deyirəm bombulu boş gəlmişəm. Hamd olsun, 10 manat verdim taksiyə getdim, gəldim, heç nə ala bilmədim, heç nə. Neçəyə olsa mən 50 köpəyə işləyirəm. Bu 20 manata da satılsa mən 50 köpək pul tutacam burdan. Ancaq indi o tuta bilmirik, dədə. Mayasını yığa bilmirik, hamd olsun Allaha. İndiyə baxdıqda alıcılar zəifləyib, yəni az adam gəlir. Ət də baha olduğuna görə insanlarda imkan zadı yoxdur. Son dövrlər ətin qalxması, yemin qalxmasıdır, otun qalxmasıdır. Əvvəllər ət alırdı 9 manata satırdıq 10 manata, indi 11 manata alırıq, satırıq 12 manata. Bərdədə də oxşar vəziyyət hökm sürür. 100 kilo, indi satırıq 70 kilo. Azalıb, bəli. 2 kilo ət alan kilo yarım alır da, bir də bu qaydada. Ölkəyə mal bıraxmırlar, ona görə mal qıtlığıdır. Bir də yem, ot bahadır. Arpan kilosu 60 qəpik, 55 qəpikdir. Saxlayana sərf eləmir ona görə. Belə klientlər olur ki, narazılıq eləyir. Deyir, məsəl üçün, ət qiyməti bahadır, yəni çıxışdıra bilmir, ala bilmir. Pres 6 manat, 50 qəpik, 7 manat olmalıdır. Arpa kilosu 60-dən 70 qəpik. Bəs keçən il necə idi? Keçən il 45-40 qəpik arasında olan, bəli, 3 manat, 4 manat arasında olan otuydu. Bu vəziyyətin isə nə qədər davam edəcəyi bəlli deyil.